Transferlərdən, komandadan gedən futbolçular var idi ki, hansı ki, gələnlər onların yerini doldura bilmədilər. Düşünürəm ki, hal-hazırda Zirə növbəti böyümə prosesini keçirir. Çünki komandada yəqin ki, son 4-5 turda uğursuz alınır. Həm nəticə baxımından, həm oyunu Kəpəzdə heç-heçə etdilər, etiraf eləyək ki, Kəpəzdə həmin oyun yaxşı çıxış etmişdi. Zirə nədənsə, belə deyək, 5-0 udduğu komanda ilə birdən-birə tempi aşağı saldı. Bu da təbii ki, komandada daxildə ola bilsin ki, hansısa proseslər gedir, yəni yeniləmə mi gedir, belə deyək, hansısa bir gələcəyin planları mı gedir. Əslində, mən çox istərdim ki, Neftçi və Araz Naxçıvan, misal üçün, son oyunlarda qalib gəlsin. Çünki Xəqani müəllim qeyd etdiyi kimi, həm ilk dördlükdə kubokda qalıblar, həm də ilk dördlük, belə deyək, müəyyən fərq var aralarında. Bu belə olan halda çempionatın, belə deyək, son turlarda intriqası bir balaca azala bilər. Çünki belə Neftçi də artıq iddiasını itirsə, Araz da iddiasını itirsə, qeyd edək ki, son turlar heç də maraqlı keçəsi deyil. Bunun üçün də əslində həmin o komandaların, Neftçinin və Araz Naxçıvanın qalib gəlməyini istəyirdik. Təbii ki, Zirə düşünürəm özünə gələcək. Necə ki, Qarabağ artıq özünə gəlir. Biz bilirik ki, Qarabağ hansı sürətdə oynaya bilir. Amma əfsuslar olsun ki, Qarabağın itkiləri nə zaman baş verdi? Komandanın ikinci heyəti meydanda olduğu zaman. Bu da düşünürəm ki, həqiqətən də böyük bir, mən həmişə bir sözüm var. Böyük klublar, böyük məşqçilər heç vaxt məğlub olmurlar. Onlar ya udurlar, ya öyrənirlər. Düşünürəm ki, artıq Qurban müəllim də artıq rəhbərliyə deyə bilir ki, ikinci heyətimiz də güclü olmalıdır, yeni transferlər lazımdır, uğurlu transferlər lazımdır. Bunun üçün də düşünərəm ki, eyni zamanda o böyük ulduzlar gələndə ikinci bir problem yaranır. Məşqçi bunları necə belə idarə edəcək? Çünki hamısı oynamaq istəyir. Təbii ki, Qurban Qurbanov da bunun üçün böyüyüb və bunu asanlıqla həll edə bilər. Bunun başqa yolu yoxdur. Çünki Avropanın top 5 ölkələrinin, ümumiyyətlə Avropanın əksər klubları ölkə çempionatında elə də ciddi rotasiyalar etmirlər Çempionlar Liqasında. Bəli. Biz bu yaxınlarda çox yaxşı bir məqama toxundum, bir yaxşı bir bilgi əldə etdim. Məsələn, Arda Gülərlə söhbət gedir. Məsələn, Arda Gülərin Real Madridə gələndən sonra mənim ən bəyəndiyim bir fitness məşqçilərdən biri Antonio Pintusdur. Mənim də fəlsəfəmdə ona çox yer verilir. Çünki plyometrik məşqlərdə, o güc məşqlərində xüsusi... Əvvəl Interdə idi. Inter, Chelsea'də də olub, Juventus'da da olub. Bu daimi bu məşqçi seçilibdir. Bilirsiniz, orada nəyə qeyd edirlər? Fənərbağçada məşq edən Arda Gülər məşq əksikliyindən bu günləri Realda əlavə məşqlərə qoşulmalıdır. O məşq əksikliyi də bu günləri 5 saat idi. 5 saatı da belə deyək də... Söhbət fiziki hazırlıqdan. Fiziki hazırlıq, elə texniki hazırlığı da gələndə. Çünki biz gəlin belə deyək, bu günləri akademiyalarımıza müraciət etsək, görək ki, heç bir metoda, metodlar kimlərdir? Kerver metod var. Düşünürəm ki, bir çox insanların məlumatı yoxdur. Ümumiyyətlə, bundan Qarabağda mən bu günləri Johan Cruyff metoduna müraciət etdiklərini gördüm. Misal üçün, mənim özümün bir proqramım var, Kerver və Johan Cruyff'un topun ram edilməsi texnika tamamilə fərqli bir şeydir. İdrak, bu insanlara müraciət eləmişəm. Ümumiyyətlə, belə deyək də, 14 yaşından sonra Pintus'a müraciət eləmişəm ki, onları belə deyək, dazirovka ilə elə verəsən ki, bu futbolçular hazır olsun. Siz bəli, deyirsiniz ki... Məsələn, Sabah bu yaxınlarda fiziki hazırlıq üzrə xüsusi məşqçi gətirdi akademiyalar. Bəli, bu lazımdır. Həqiqətən də lazım, çünki artıq biz geridə qalırıq. Bəyəxları, böyük bir Fənərbağça, uzun illərdir dünya meydanında olan bir Fənərbağça, etiraf eləyək ki, futbolçunun əksikliyi ilə günahlandırıldısa da, demək, bu 5 saat idi, amma Avropada uşaqlar 9 saat keçir. Ondan əlavə 2 saatda plyometrik məşqlər var, hansı ki, bu günləri bizim məşqçilərimiz bununla bağlı həqiqətən də çox geri qalırıq. Bilirəm, indi federasiya artıq başlayıb fitness məşqçilərdə hazırlamaq, bu çox yaxşı haldır. Etiraf eləyək, bu günləri müraciət etsək, desək ki, hansısa bir fitness məşqçimiz bizim aşağı koordinat varmı, yoxdur və eyni zamanda bir ISA, International Sports Science proqramını oxuyan varmı ki, bunların metodiki göstərişini, hər bir şeyini bilsinlər. Əfsuslar olsun ki, bu yoxdur. Təbii ki, biz hələ yeni futbola qədəm qoyuruq və bununla bağlı inkişaflar təbii ki, olacaq. Ancaq düşünürəm ki, siz tamamilə doğru qeyd edirsiniz. Və Newcastle, Chelsea, Milan, bəs bunlar çox dəyişiklik etmədən nədir?
yenə də qayıdırıq təmələ, aşağı yaşa qayıdırıq ki, bunlara lazımı olan pliometrik məşqlər olmayıbdır, çeviklik olmayıbdır, sürət olmayıbdır, partlayış və reaktiv güc olmayıbdır. Bunun üçün də həmin o futbolçularımız çox geri qalırlar. Gəlin isə bir dənə söz deyim, bir dənə Qarabağın fitness məşqçilərini belə deyim, ən yaxşılardan sayıram. Xüsusən ən aşağısı Azərbaycanda ən yaxşılardandır. Bir önəmli məsələ var. Baxın Newcastle-la. Birinci hissə 5-0. İkinci isə 1-1. Komanda sürətə adaptasiya olunub. İngiltərəyə gedirik. O cür təzyiq, səhv etmirəmsə, birinci isə 1-0 uduzmuşuq, yox 2-0 uduzmuşuq, ikinci isə 2-1 udmuşuq Newcastle-ı. Komanda adaptasiya olub, sürətə adaptasiya olub və komanda belə deyək də, həmin o sürətə adaptasiya olduğu üçün artıq rahat futbolunu oynayıb. Bizi nə də üstələdilər, bizi sürətdə üstələdilər. Və etiraf eləyək ki, həmin oyunda da Qurban Qurbanovun birinci səfər idi ki, son illərdə görürdüm ki, artıq beşli müdafiə ilə oynadı və düşünürəm ki, çox yaxşı bir seçim etmişdi. Budur, bu günləri qısa toxunum ki, misal üçün, sabahda da həmin problemlər olacaq Avropaya çıxanda. Çünki bizim çempionatın intensivliyi ora hələ böyüməmişik, o qədər böyüməmişik və bu günlər sabahla Qarabağın həqiqətən də Azərbaycan futboluna rəng qatdıqları həqiqətən çox gözəldir, çox əladır və düşünürəm ki, bu ümumi Azərbaycan futboluna təkan verəcək.